Türkiyədə Lotu Gulinin tərəfdarı olan Gürcü əsirli kriminal avtoriti Ciya ləqəbli Qoya Zivzadzenin ölümü ilə nəticələnən silahlı insident zamanı 6 nəfər saxlanılıb. Xəbər verilir ki, 60 yaşlı kriminal avtoritetin öldürüldüyü atışmada Rus, Gürcü və Erməni əsilli avtoritetlər həbs edilib. Antalyanın Kəmər rayonunda aparılan axtarışlar zamanı isə məlum olub ki, Ciyanı öldürənlərin istifadə etdiyi avtomobilin dövlət seriya nömrəsi saxta olub. Avtoritetlər atışmadan dərhal sonra avtomobili yolun kənarına tərk edərək hadisə yerindən uzaqlaşıblar. Qeyd edək ki, qətlə yetirilən Ciya Kutayski nüfuzlu kriminal avtoritet dünyasını dəyişmiş Lotu Quli ləqəbli Nadir Sərifovun yaxın adamı idi. O, Qulinin İstanbul imaqətgahında təşkil edilən oğru yığıncağını Sxotkada məhz Ciya Kutayski idarə edib. İlkin versiyaya görə Zivzadzenin qətli onun digər qanuni oğru Nodar Rustavski kimi tanınan Nodar Asoyanla olan münaqişəsinin nəticəsidir. Onlar Rostov vilayətinə nəzarət uğrunda savaşırdılar. Ciya Zivyadadze kriminal aləmin köhnə məktəbinin şagirdi hesab edilirdi. Oğru ənənələrinin ciddi tərəfdarı və öz nəslinin ən parlaq nümayəndələrindən biri kimi tanınırdı. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.